Mən istəmirəm Azərbaycan vətəndaşı olum. İstəyirəm Azərbaycan vətəndaşından sildirim. Ailəm, uşağım, sildim bu Azərbaycan vətəndaşından. İstəyirəm asım özümü öldürüm. Belə haqsızlıq olar, belə qanunsuz olar. Kanalımıza müraciət edən Şabran rayon sakini Muradov Rövşən polis əməkdaşından şikayətçidir. O iddia edir ki, polis əməkdaşı onu vurub. Vətəndaşın sözlərinə görə məsələ ilə bağlı rayon prokurorluğuna müraciət etsə də problem olduğu kimi qalıb. Prokuraturaya şikayət elədim. Dəfələrlə getdim prokuraturaya şikayət elədim alışdan. Yəni baxılmadı işə. Xahiş edirəm cənab prezident sizdən. Siz baxasınız bu işə, qurban olum sizə. Nə cavab verin? Mənə heç nə dedilər, gedin biz baxacaq işə. Gəldim oturdum evimdə, heç nə mənə çağırdılar, nə bir şey. Qalmışam pis vəziyyətdə, xahiş edirəm sizdən. Siz baxasınız heç olmasa buna, qurban olum sizə. Təpik qoyub bizim boğazımıza. Mənə deyir, mənə iş ver, mən sizə hardan iş verməliyəm? Mən iş verənəm, bir iş verim. Mən otururum, deyir, gedir, onun baxıyor, gör, kim neynir, neynəmir, kim nə şəkir, kim neynir, bəla gəl mənə deyilə. Mən cəmaat güdənəm mən. Mən alış, hatta şəxs var, polisdir. O mənə gəlir, çağırıb, otururum maşında, mənə şillə atır. Vurur mənə şilləyinə. Niyə görə? Haqsızlıq alıb gedib dəvəsini, qurban olum sizə. Mən olduğum günə peşmanam. Haqsızlıq edir dəvəçidə Şabranda. Alış hatta şəxs mənə dəfələrlə qabağımı kəsir. Mənə deyir ki, mənə iş ver. Mən deyirəm, alış polis işləyir tədə, nə danadır, Şabran rayonunda. Mənə deyir, mənə iş ver günlə. Mən deyirəm sizə, mən hardan iş verim, necə verim? Mən iş verəndə öyləm ki, mən sizə iş verim. Xahiş edirəm cənab prezident sizdən. Beləncə işə qanunu baxasınız. Haqsızlıq edir Şabranda. Qanunsuz yerə mənim maşınıma həbs qoyublar. Maşınımı sata bilmirəm, eləyə bilmirəm. 4 dənə balanı da saxlaya bilmirəm. İşim yox, gücüm yox. Xahiş edirəm bu işlə tədbir görəsiniz. Qurban olum sizə, cənab prezident.